son illərdə, xüsusən də son bir ildə Azərbaycanda artıq ictimai müzakirələr zamanı diqqət çəkən bir ifadə var. Diqqət çəkən bir termin var, mediasiya termini. Və bu mediasiya haqqında zaman zaman cəmiyyətimizin maarifləndirilməsinə və insanlarımızın lazım informasiyaya təmin olmasına ehtiyac var və belə olan halda mediasiya nədir və bu fəaliyyət sahəsinin əsas istiqamətləri nədən ibarətdir? Lazımdır biz bugün insanlarımızı məhz bu istiqamətdə məlumatlandıraq. Əslində isə bugün mediasiya ilə bağlı və ümumiyyətlə bu fəaliyyətlə bağlı ümumilikdə media qurumlarında müxtəlif səpkili verilişlər ki təşkil olunur, müxtəlif səpkili informasiyalar yayılır, amma bu hələ də yetərli deyil. Çünki bir çox hallarda insanlarımız bu termini digər terminlərlə, necə deyərlər, qarışdırırlar. Və bu məqsədlə cəmiyyətin maarifləndirilməsi istiqamətində bir sıra önəmli addımlar atılır və təbii ki, bu sahənin mütəxəssisləri ilə bağlı mütəxəssislərin həyata keçirdiyi tədbirlər daha diqqət çəkəndir. Onlar daha detallı şəkildə bu informasiyaları, bu məlumatları cəmiyyətimizlə bölüşməyi bacarırlar. Mediasiya ilə bağlı biz daha ətrafa danışmaqdan ötürü studiyamıza məhz bu sahənin mütəxəssisini dəvət etmişik. Qonağımız Mediasiya Şurasının İxtisas Komissiyasının sədri, Azərbaycan Vəkillər Kollegiyasının üzvü, mediasiya üzrə beynəlxalq məsləhətçi Qasım Şaliyevdir. Qasım mənim, xoş gördük. Sabahınız xeyir olsun. Bildiyim qədər siz ötən gün Mingəçevir Dövlət Universitetində də çox mühüm bir tədbirin iştirakçısı olmuşsunuz. İstəyərdim öncə o tədbir haqqında bir məlumat verəsiniz, daha sonra biz mediasiya ilə bağlı digər istiqamətlərdə fikirlərimizi davam etdirib, buyurun. Təşəkkür edirəm ilk öncə bu verilişə dəvət etdiyinizə görə və mediasiya ilə bağlı maarifləndirmə tədbirləri ilə bağlı belə gözəl addımlara görə mən sizə xüsusi təşəkkür edirəm. Çünki mediasiya həqiqətən çox fərqli bir institutdur və xalqımızın bu institutun faydalarını bildiyi halda bundan daha çox yararlana biləcəyinə ümidimiz tamdır. Dünənki tədbir də əslində mediasiya ilə bağlı maarifləndirmə tədbirlərinin bir davamı idi. Belə ki, Respublikamızda fəaliyyət göstərən Mediasiya Şurasının bütün universitetlərlə əməkdaşlıq çərçivəsində universitetlərin müəllim heyəti və tələbələrlə görüşlər təşkil edilir və mediasiyanın üstünlükləri, faydaları, cəmiyyətə hansı səmərəli belə deyək, töhfələr verəcək, bu barədə biz tədbirlər həyata keçiririk. Misal, keçən həftə İqtisad Universitetində analoji tədbir olmuşdu və dünən də mənim iştirakım Mingəçevir Dövlət Universitetinin müəllim və tələbə heyəti ilə belə bir görüşümüz oldu. Orada da əsasən yenə konfliktlərlə bağlı, konfliktlərin idarə olunması, mübahisələrin alternativ yollarla necə həll edilə bilərik. Bununla bağlı fikirlərimizi biz iştirakçılarla paylaşdıq, onların suallarına cavab verdik və bəzi belə deyək, simulyativ oyunlar vasitəsilə bunu praktik olaraq göstərdik. Praktik olaraq da onlara göstərməyə çalışdıq ki, mübahisələr sadəcə məhkəmələrdə deyil, məhkəmələrdən kənar alternativ yollarla da həll oluna bilər. Yəni bu işgüzar münasibətlərdə konfliktlər qaçılmazdır və bu konfliktlərin heç də hamısını məhkəmə səviyyəsində çıxarmağa gərək yoxdur və vurğuladığımız kimi məhz mediasiya tədbirlərinin əsas önəmlərindən biri odur ki, məhkəmə prosesinə qədər o müəyyən konfliktləri çözmək və eyni zamanda belə deyək, o qarşılıqlı razılıq əsasında problemin çözülməsinə nail olmaqdır. Tamamilə doğru. Bilirsiniz necədir? Əgər bir yerdə insan varsa, orada maraqlar toqquşması var, orada mənafələrin çəkməsi var və burada demək ki, mübahisə var. Yəni bu cəmiyyət, yəni insan olmanından ilər gələn bir məsələdir və əsas məsələ mübahisənin yoxluğunu, mövcudluğunu inkar etmək deyil, onu hansı yollarla daha sivil qaydada həll etmək olar, ona biz fokuslanmışıq və açıq mediasiya haqqında qanunvericiliyin qəbul edilməsi də ölkəmizdə məhz məhkəmə islahatlarının bir parçası kimi görülür ki, cənab prezidentin 2019-cu il aprel tarixli çox vacib bir fərmanı vardı və mediasiyada həmin islahatların, məhkəmədə islahatların dərinləşməsinə dair hərəkət yol istiqamətinin bir parçası kimi nəzərdə tutuldu və burada da göründüyü kimi tərəflərə, insanlara, mübahisə tərəflərinə məhkəmədən əvvəl bir daha bir-birlərlə müzakirə etməyi, mübahisənin hansı yolla həll edilə bilər, onlara yenidən bir imkan verir. Əslində bu yol çox xarici ölkələrdə uzun müddətdir bu tətbiq olunan bir hüquq institutudur və Azərbaycanda da bunun başlanması çox vacibdir və əslində bununla nəticə itibarilə cəmiyyətdə sosial barışın əldə edilməsinə nəticələnəcək.
Ümumilikdə istərdim bir qədər mediasiya nədir? Bunu biraz da bir mütəxəssis kimi siz açıqlayasınız və ümumilikdə mediatorların əsas fəaliyyət istiqamətləri nədən ibarətdir? Mediatorlar hansı belə deyək hüquqlara malikdir ki, onlar fəaliyyətlərində onları tətbiq etməlidirlər? Çox gözəl sualdır. Təşəkkür edirəm. İlk öncə mediasiya ilə bağlı qanunvericilikdə də tərif var. Ümumi belə sadə dildə izah etsək, mübahisə tərəfləri öz aralarındakı mübahisəni üçüncü neytral şəxsin iştirakı ilə həll edirlər. Həll etməyə yönəlik bir danışıqlar aparırlar. İndi burada ağla gələ bilər ki, tərəflər öz aralarındakı mübahisəni həll etmək üçün, o münaqişəni aradan qaldırmaq üçün nə üçün şəxsiyə ehtiyac olar? Hələ öz aramızda da biz danışırıq, mübahisəni həll edirik. Burada da sualınızın ikinci hissəsilə bağlı məsələ gəlir ki, mediatorlara biz müəyyən təlimlər keçmişik, müəyyən qabiliyyətlər, peşə bacarlıqları aşılamışıq ki, həmin bacarlıqlar sayəsində mediator tərəflər arasında bəzən qırılmış kommunikasiyanı bərpa edir və onların altda yatan maraqlarını üzə çıxardaraq və onlar arasında bir körpü yaradır və nəticədə barışıq imkanları yaranır. İndi bəzən yeni institut olduğuna görə bəzən vətəndaşlar buna inamsız da yanaşa bilərlər. Bu da normaldır. Çünki nəticədə biz xarici təcrübəni də öyrənəndə bu institutun tam formalaşması üçün müəyyən dövr tələb olunur. Amma onu bilsinlər ki, vətəndaşlarımız onu bilsinlər ki, mediasiya prosesinin bütün addımları qanunla tənzimlənir və mediator məhz mediasiya haqqında qanunun tələblərinə riayət edərək və Nazirlər Kabinetinin mediasiya prosesinin aparılması qaydalarının şərtlərini uyğun olaraq mediasiya prosesini təşkil edir, danışıqlar aparır və burada qarşımıza mediasiyanın əsas prinsipləri çıxır ki, həmin o prinsiplər daxilində bütün proses həyata keçirir. Bunlardan ən önəmlisi nədir? Könüllülük prinsipidir. Hansı ki, tərəflər bu mediasiya masası arxasında məhz könüllü şəkildə iştirak edirlər. Yəni, heç kəs onları məcbur edə bilməz ki, onlar masa arxasında otursun. Yəni, bu nə deməkdir? Misal üçün, əgər məhkəmədən hər hansı bir dəvət gələndə, məhkəmə bildirişi gələndə tərəf mütləq şəkildə həmin o məhkəmə bildirişində iştirak etmək məcburiyyətindədir. Çünki dövlət qurumu onu həmin məhkəmə iclasında iştirak etməyə dəvət edir. Amma mediasiya prosesində, yəni tərəf özü öz mübahisəsinin mediasiya masası arxasında oturaraq müzakirə etməsinə razılıq verir. Və bu baxın və hətta onu deyim, barışıq sazişi imzalanana qədər istədiyi an o danışıqları dayandıra bilər. Yəni İlla da mən gəldim, mediasiya prosesində iştirakə başladım, o deməkdir ki, axıra qədər orada oturmalıyam. Yəni, prosesin istənilən məqamında deyə bilər ki, mən xoşuma gəlmədi. Demokratik şəraitdə keçirdim. Bəli, bəli. Hətta belə deyək də, ofis şəraiti olur. Yəni, məhkəmədə bir ağır bir aura var. Bəzən bizim həm də vəkillər kollegiyasının üzvüyəm, vətəndaşla məhkəməyə girəndə baxıram, vətəndaş narahatlıq keçirir. Mən deyirəm, narahat olma, bura sizin hüququzun bərpa olduğu yerdir. Amma mediasiya masası məhkəmədən də fərqlidir. Yəni, tam belə səmimi bir ortamda məsələlər müzakirə olunur. Və burada təbii ki, ikinci məsələ də, ikinci prinsip də qarşımıza çıxır ki, mediatorlar müstəqildir, heç kəsdən əmir tapşırıq ala bilməzlər və heç kəs də onları belə bir göstəriş verə bilməz və bununla bağlı üçüncü prinsipimiz ortaya gəlir ki, bu da mediatorun neytrallığı, qeyrətsizliyidir. Yəni, mediator nə tərəflərlə, nə də aralandakı mübahisələrlə bağlı heç bir marağı olmayan şəxsdir. Onun tək marağı şəxslər arasında, mübahisə tərəfləri arasında körpü yaratmaqdır. Onlarla müzakirə etməkdir. Və daha bir sonuncu prinsipimiz də burada ortaya çıxır ki, bütün bu müzakirələr məxfi şərait içində olur. Yəni, tərəf narahat olmalı deyil ki, mən birdən orada nəsə ağzımdan bir şey çıxardaram, o sabah mənim əleyhimə subut kimi istifadə oluna bilər. Necə ki, məhkəmədə şəxs ola bilsin ki, bildi, bilmədi, birdən ona qarşı iləri sürən iddianı qəbul etsə, artıq o iddianın etiraf olunması kimi sayılır və məhkəmədə onun əleyhinə qərar çıxa bilər. Amma mediasiya masasında isə tərəflər bütün söhbətləri məxfidir. Və sabah həmin o müzakirə olunan mövzulardan hər hansı birisi məhkəmədə subut kimi istifadə oluna bilməz. Mediator da şahid kimi çıxış edə bilməz. Yəni, bu nöqtədən tərəflər çox rahatlıqla, könüllü şəkildə öz azad iradələri ilə və tam gizli şəraitdə gəlib bütün məsələlərini mediasiya masası arxasında müzakirə edə bilərlər.
Ve istedim mediatorla bağlı da bazı meyarlara dikkat yetirerek, bildiğim kadar minimum 300 staj tələb olunur, 25 yaşdan yuxarı şəxslər mediator ola bilərlər, ali təhsil mütləqdir. Burada ali təhsil deyiləndə mütləq hüquq təhsili mi nəzərdə tutulur, yoxsa digər təhsilli şəxslər də mediator funksiyasını yerinə yetirə bilərmi? Çox sağ olun sual üçün. Əslində burada da dövlətimiz çox mütərəqqi bir addım attı. Bəzi ölkələrdə mediasiya fəaliyyəti ilə ancaq hüquqşünaslar məşğul ola bilir. Azərbaycan Respublikası mediasiya haqqında qanununa əsasən isə sadəcə ali təhsilli kifayət edir. Yəni onun hüquqşünas olması demək tələb olunmur. İstənilən ali təhsil üzrə 3 il və əmək stajı olan şəxs mediasiya fəaliyyətlə məşğul olmaq üçün mediasiya təlimi qurumuna müraciət edə bilər. Onu da bildirim ki, hal-hazırda ölkəmizdə mediasiya təlimi qurumu kimi Ədliyyə Akademiyası qeydiyyatdan keçib və Ədliyyə Akademiyası mediatorların ilkin hazırlığı və ixtisasla əmək və ailə hüququ üzrə belə deyək ixtisas artırma təlimlərini də təmin edir. Bununla təlimlər bağlı da istəsəniz mən qısa bir məlumat vermək istərdim. Demək mediasiya təlimi ilkin baza təlimləri 48 saatdır və bu 48 saatın 20 saatı belə deyək nəzəri bilgilər biz aşılayırıq və 28 saat isə artıq praktik bilgilər ilə, yəni praktik oyunlar və belə deyək, mediasiya masasını simulyasiya edib onların tam o bacarıqların tam aşılanmasına nail olmağa çalışırıq. Ailə əmək üzrə ixtisas artırma kursları da 16 saatdır və istənilən şəxs, istənilən ali təhsil olan şəxs belə deyək də Ədliyyə Akademiyasına müraciət edib həmin bu təlimlərdə iştirak edə bilər. Və onu da bildirim ki, hal-hazırda regionlarda mediatorlarımızın sayı düşündüyümüzdən, planlaşdırılan saydan aşağı olduğuna görə regionlardan müraciətlərin sayının çox olması da arzu olunandı. Və burada bir amil də düşünürəm ki, diqqət çəkəcək. Mediator həm də yaxşı mənada bir psixoloq olmalıdır. Çünki o gərgin ortamda, gərgin situasiyada proses idarə etməyi bacarmalıdır. Burada artıq mediatorun belə deyə, xüsusi bir qabiliyyəti də ön plana çıxmalıdır yəqin ki. Əslində biz media təlimlərdə, biz Ədliyyə Akademiyasındakı təlimlərdə biz mediatorlara deyirik ki, mediator super danışıqçıdır. Super danışıq aparandı. Bu nə deməkdir? Diplomat funksiyasını yerinə yetirəcək də bir sülh sazişinin bağlanmasına doğru addımlar atacaqdır. Yaxşı. Onda bu super danışıqçıdır deyiriksə, bunun nətər özünü göstərir? Yəni bu mediasiya masasının arxasında bu özünü nətər bir üzə verir sualı ortaya çıxır. Burada da mediator ən böyük silahı, belə deyək, dırnaqçının ən böyük silahı sual verməkdir. Mediator heç kəsə təzyiq edəmir, heç birin şəxsin həyatına müdaxilə eləmir. Sadəcə sual verməklə tərəflərdə fərqindəliyi artırır. Bəzən biz mediasiya masası arxasında bəzən çox maraqlı situasiyalarla şahid oluruq. Məsəl üçün, ailə işi. Tutaq ki, ən geniş yayılmış işlərdən birisi uşaqla, ünsiyyətlə bağlı. Tərəflər arasında, belə deyək, ər-arvad arasında müəyyən mübahisələr var, keçmişdə olmuş hansı bir söz-söhbət var, belə deyim, və nəticə itibarilə gəlir ana uşağı atasına göstərmir. Və biz mediasiya masası arxasında suallar verərək, bir də öz xanım tərəfi başa düşür ki, mənim, belə deyək, uşağı göstərməməyim, atalığı necə yerinə yetirməsi, atalıq öhdəliklər necə yerinə yetirməsi ilə bağlıdır. Köhnə dövrdə hansısa bir söz-söhbətdən ilə bağlıdır. Və biz bu tərəflərdə o fərqindəliyi artıranda və tərəf çox rahatlıqla deyir, mən uşağı göstərmək, onun atasıdır, uşağı görmək onun hüququdur. Yəni bu nöqtəyə nəzərdən mediasiya masası arxasında bir sehir baş verir əslində. Hətta bunu belə deyək, xarici ədəbiyyatlarda da ona mediasiyanın sehri deyirlər. 3 saat, 4 saat bəzən danışıqlar gedir və tərəflər bəzən mediatorda da bir ruh düşkünlüyü yaranır ki, deyəsən alınmayacaq. Yəni, çünki mövqələr çox uzaqdır və birdən o mediasiyanın sehri baş verir və görürsünüz ki, tərəflər yaxınlaşır. Hətta başqa bir misal deyim ki, keçən həftə iştirak elədiyim bir mediasiya, mən orada vəkil kimi iştirak eləyirdim. Tərəflər mediasiyanı təbliğ edə bir insan olaraq orada istərsəməz o işin cazibəsinə qapılıb vəkil kimi müdafiə edirdim, danışıqları aparırdım. Amma haradaysa 4 saatdan sonra yenə o mediasiyanın sehri baş verdi və iki şirkət çox belə, bəlkə məhkəmədə 2 ilə qədər uzana biləcək bir məsələ 5-ci saatda barışıq sazişlə yekunlaşdı. Yəni bu nöqtəyə nəzərdən mediasiya çox fərqli töhfələri olan bir alətdir.
Ve mediasiya ile bağlı bizim insanlarımız müraciət edəndə yine orada bir qədər məlumatsızlıqdan tutaq ki, hansı bir cinayet işi baş verir, o fikirləşir ki, bununla da bağlı mediasiya müraciət edəsin. Bir qədər konkretləşdi. Kimlər mediatora müraciət edir? Bax, məsələn, ailə münaqişələrini vurguladınız. Mülki məsələlər yəqin ki, olar. Başqa hansı məsələlər var ki, onlar mediator tərəfindən çözülə bilər? Çox yaxşı sualdır. Bizim Azərbaycan Respublikası Mediasiya Haqqında Qanunvericiliyinə əsasən ailə mübahisələrlə ilə gələn işlər, kommersiya münasibətlərlə ilə gələn işlər, əmək münasibətlərindən, mülki işlər, digər mülki işlərdən və inzibati münasibətlərdən irəli gələn mübahisələrin mediasiya ilə söhbətlərin aparılması, danışıqların aparılması mümkündür. Hal-hazırda vətəndaşlarda bir yanlış anlaşılma var. Üç kateqoriya deyilən, yəni məhkəmədən əvvəl mütləq şəkildə mediasiya müraciət üçün nəzərdə tutulmuş ailə, əmək və kommersiya işlərində sadəcə vətəndaşlar məhkəməyə müraciət etməmişdən əvvəl mütləq şəkildə ilkin mediasiya sessiyasında iştirak etməlidir. Bu, informativ xarakterli bir belə deyək, tədbirdir və həmin bu ilkin mediasiya sessiyasında mediatorlar mediasiyanın mahiyyəti, mediasiya prosesi barəsində, xərclər barəsində tərəflərə məlumat verir və onlara əsas bizim tam mediasiya dediyimiz əsas mediasiya iclasının keçirilməsi barədə razılığa gətirməyə çalışılır. Amma belə deyim ki, xarici təcrübədə mən keçən il Hollandiyada bir təlimlərdə oldum. Məsəl üçün bir Holland təcrübəsində hətta cinayət işlərində belə mediasiya üstünlüyü verilir. Məsəl üçün bizim respublikamızın cinayət məcəlləmizdə də nəzərdə tutmuş müəyyən tənzimləmələr var. Məsəl üçün zərər çəkmişdən barışıq olanda cinayət işinə xitam verilməsi və ya cəzadan azad edilməsi halları. Məhz bu kimi institutlarda artıq xarici təcrübədə mediasiyaya yol verilir və tərəflər belə deyək, mediasiya vasitəsilə bu aradakı bu məsələ müzakirə olunaraq tərəflər barışanda bir tərəfin belə deyək də cinayət məsuliyyətindən azad olması və ya cinayət işinə xitam verilməsi yarana bilər. Yəni xarici təcrübədə bu genişlik yayılıb, amma hal-hazırda ölkəmizdə əsasən mülki və kommersiya mübahisələrindən irəli gələn məsələlər mediasiya ilə əhatələnib. Amma mən ümid edirəm ki, yaxın gələcəkdə biz o xarici təcrübəni də çox rahatlıqla tətbiq edəcəyik. Misal üçün, yaxın Türkiyədə artıq mediasiya üzrə barışıq sazişlərin sayı könüllü mediasiya 99%-dir və məcburi sessiya dediyimiz, yəni ilki mediasiya sessiyasının iştirakla bağlı işlərdə isə barışıq sazişlərin sayı ümumilikdə 60%-ə yaxındır. Bir düşünün, haradasa 3-4 milyona münasibətdə olan işin 60%-dan barışıqla yekunlaşması bu məhkəmələrin nə qədər işdən rahat olmasını işini yüngülləşdirdi. Məhkəmələrin işini yüngülləşdirdi. Və yüngülləşməsi və digər tərəfdən məhkəmələrdəki digər işlərə daha çox hakimin vaxt ayıra bilməsi və daha keyfiyyətli belə deyək də o ədalət mühakiməsinin daha keyfiyyətinə təsir edəcək. Və əlavə olaraq indi bir məsələ də var, çox vacib bir məsələdir. Məhkəm mükəmməl məhkəmə qətnaməsi çıxa bilər. Tərəf narazı qalır. Amma mediasiyada hər iki tərəf razı qaldığı üçün bu əslində cəmiyyətdə sosial barışın ortaya gəlməsinə də töhfə verir. Və daha bir məqam məhkəmə qərarı verilir, onun icra məsələsi çətinlik çəkir. Olur ki, bir indiki qüvvədə olan qanunvericiliyə görə məhkəmə mübahisələri məhkəmədə araşdırılması bir ilə yaxın müddət çəkir. Onun bəzən icrası illər çəkə bilər. Ta ki, vətəndaşın tərəfin adında heç bir əmlak olmayanda belə deyək də məhkəmə qərarı olmasından bayaqmaq və icraçıların çox gərgin işinə baxmayaraq məhkəmə qərarı icra oluna bilmir. Yəni obyektiv və ya subyektiv səbəbdən. Və belə bir halda isə mediasiyada isə tərəflər hər iki tərəf özü razılığı ilə bir nəticəyə gəldiyinə görə onun icra mexanizmi daha rahatlaşır. Hətta mən ilk dəfə 2018-dən belə deyim, mediasiya ilə bağlı araşdırmalarıma başladım. Ən çox ağlıma takılan sual bu idi ki, yaxşı, çox gözəl saziş oldu. Bəs icra olunmayandan sonra bu necə olacaq? Məsələn, yəni Türkiyə təcrübəsində icra olunan işlərin sayı 95% idi. Yəni 5% də o da belə deyək də 10% olsa belə yenə qəbul olunandı. Çünki böyük bir sayda iş icra olunur və cəmiyyətdə o gərginlik azalır. Və bu nöqtəyə nəzərdən mediasiya cəmiyyətin o həyatına çox müsbət təsir olan bir alətdir. Həm də düşünürəm ki, mediasiya müəyyən mənada həm məhkəmələr, həm də digər hüquq mühafizə orqanlarında gəlin razılaşaq ki, bugün kifayət qədər neqativ hallar var və orada deyək ki, müəyyən başqa meyillər olur. Həm də sanki o vətəndaşları hardasa gedib
deyək ki, açıq deyəcəm də, hakimə bir yol tapırlar, gedirlər hakimə pul verirlər və yaxud da hansısa bir münaqişə üçün hüquq mühafizə orqanının digər sahələrinə pul verirlər və çalışırlar ki, bunu öz xeyirlərini həll eləsinlər. Həm də bu, o halların azalmasına da gətirib çıxaracaqdır, bu mediasiya fəaliyyətinin daha çox genişlənməsi. Bəs necə düşünürsünüz? Tutaq ki, xırda bir xuliqanlıq hərəkəti, o kimsə kimdənsə dalaşıbdır, küçədə dalaşıb, biri digərinə bir yumruq vurubdur, ağır bir xəsarət yoxdur, amma təbii ki, tərəf biri qaçır, tez mütləq şikayət edir. Belə münaqişələri necə? Deyək ki, hüquq mühafizə orqanına getmədən o münaqişələri də mediator bizdə indi qanun imkan verir mi ki, o məsələləri də həll etsin? Çox yaxşı sualdır. İlk öncə qeyd edim ki, istər sualınızın ilk hissəsinə qeyd olunduğunuz məsələlərlə bağlı ölkəmizdə ciddi tədbirlər görülür, ciddi mübarizə aparılır. 2-3 gün öncə Məhkəmə Hüquq Şurasının da yaydığı bəyanatda, məlumatda artıq beləlikdə fəaliyyətində pozuntulara yol vermiş hakimlər var, insan tədbirlərinin olmasına biz şahid olduq. Əlavə olaraq istər digər hüquq mühafizə orqanlarında da bu kimi belə deyək, vətəndaşların hüquqlarının pozulmasından yönəlmiş hərəkət edən şəxslərin cəzalanmasına biz tez-tez şahid oluruq. Bu ki, bu da belə deyək, Azərbaycanın xaricdə də bu kimi hallar olur və nəticəli etibarilə də aidiyyatı qurumlar bu məsələyə reaksiya verir. Bu məsələnin Azərbaycan Respublikası mediasiya qanunvericiliyinə əsasən belə deyək, tərəflər arasında istənilən nə mübahisə varsa, bu mahiyyət etibarilə mülki mahiyyətli xarakterli cinayət hadisəsi baş verdikdə belə bir nəfər bir tərəfə ziyan verdikdə təbii bir dövlətin müəyyən etdiyi o qaydanı pozma var, onun cinayət məsuliyyəti var. Amma bir tərəfdən də həmin o cinayət hadisəsinin arxasında bir tərəf digər tərəfə zərər verir. Yəni nəticədə də cinayət işlərində də mülki iddialar verir və s. Həmin o işlər də belə tərəflərin könüllü şəkildə hal-hazırda o məcburi deyil, amma könüllü şəkildə mediatora müraciət edib həmin məsələlərini də müzakirə edə bilərlər. Qanun bunu qanağan eləmir. Şəxsən belə deyək, Azərbaycan Respublikasında da artıq mediatorların əksəriyyəti məhz o ilkin mediasiya sessiyasında dövlətin o belə deyək, müəyyən etdiyi o imkanların o çərçivəsində məhz tam mediasiyanı, yəni könüllü mediasiyanı təbliğ etməklə məşğuluq ki, tərəflər öz mübahisələrini məhkəmə koridorlarında və ya başqa yerlərdə deyil, məhz barışın təmsilçisi olan mediasiya masasında təşkil edəsinlər. Burada bizim mediatorlar arasında bir söz var. Biz deyirik ki, normalda istənilən yerdə ilk öncə peşə yaranır, sonra peşənin bayramı müəyyən olunur. Bizim Azərbaycanda isə bu tərs nədir? Belə ki, bizim ilk öncə bayramımız vardı, barışın təmsilçisi Novruz bayramımız var idi və ondan sonra bizim peşəmiz yarandı. Ona görə belə deyək də, mən hər kəsi istənilən mübahisə tərəfində olan şəxsləri mediasiya masasına dəvət edirəm. Burada yenə xarici təcrübədən sizə bir misal verim. Bəzən belə deyək də, ağla elə gələ bilir ki, illa da artıq məsələ məhkəmə müstəvisinə gedən momentdə belə deyək, mediasiya lazımdır. Xeyr, məsələn, xarici təcrübədə bəzən şirkətlər arasında və ya şirkətin içində bir işçi rəhbərlə bir mübahisəsi varsa və ya ondan bir əlavə bonus, mükafat gözləyir və bir şəkildə bunu həll edə bilmir, mahiyyət etibarilə bu da bir mübahisədir və xarici təcrübədə bu kimi hallar belə mediasiya masasında müzakirə olunur və çox gizli, çox sakit şəkildə və daha sivil qaydada və hesab edirəm ki, yaxın gələcəkdə biz belə müzakirələri Azərbaycanda da görəcəyik. Bəli, mütləq sayı artırılmalıdır və istəyərdim dəqiqləşmə olmaqdan ötürü bir məqama da aydınlıq gətirək. Mediatora müraciət edən tərəflər bunun üçün hər hansı bir ödəniş həyata keçirirmi və yaxud da ki, mediatorların fəaliyyəti, yəni o mediatorlar mütləq hansısa bir mənbədən maliyyələşirmi, yoxsa bayaq vurguladığınız kimi bu könüllü mediasiyanın təbliği çox önəmlidir. Bu, ümumiyyətlə, necədir bu məsələlərə? Sual üçün çox təşəkkür edirəm. Demək, mediasiya ilə bağlı xərcləri iki hissəyə biz bölə bilərik. Bir hansı ki, ilkin mediasiya xərcləri adlanır. Həmin ilkin mediasiya xərcləri Nazirlər Kabinetinin qərarı ilə təsdiq olunub. Bu, ailə və əmək mübahisələrində 50 manat, kommersiya mübahisələrində isə iddianın məbləğinə görə 20 manatdan 400 manata qədər müəyyən olunub. Amma tam mediasiya dediyimiz hissə isə o artıq mediatorla tərəflərin könüllü şəkildə öz aralarında razılaşdırdıqları bir məbləğ olacaq. Bu, belə deyək ki, sırf belə deyək, mediator və tərəfləri özləri hansı belə deyək, məbləğdə razılaşsalar, həmin isə o tərəflərin öz iradəsindən asılıdır. Amma İlkin mediasiya sessiyası, hansı ki, məhkəməyə müraciət etmək üçün o tələb olunan, qanunvericilikdə tələb olunan hissənin belə deyək, mediasiya xərcləri isə Nazirlər Kabinetinin dediyim kimi qərarına müəyyən olub. Ki, həmin məbləği mediasiya, tutaq ki, ağla gələ bilər ki, mediasiya
da barış və biz tam mediasiya getməliyik və ya bir tərəf gəlmədi. Bu halda nə olacaq? Mənim ödədiyim o məbləğ mediasiya xərci kimi ödədiyim məbləğ itəcəkmi? Bəs bununla bağlı da dövlətimiz o imkanı verir ki, mediasiya ödənilən məbləğ məhkəməyə müraciət etmək üçün nəzərdə tutulmuş rüsumdan həmin məbləğ çıxılır. Yəni kompensasiya eləyir onu. Bəli, mahiyyət etibarilə vətəndaş heç bir şeyi itirmir. Təşəkkür edirəm və düşünürəm ki, bizim həqiqətən də insanlarımız ümumiyyətlə istəmirik ki, heç kəs bir konfliktin girdabına girsin, amma belə bir hallar qaçılmaz da olur və bu baxımdan da məhkəməyə qədər o məsələlər çözülə biləcəksə mütləq mediatora müraciət edəsinlər və o problemi yerindəcə, o siz dediyiniz kimi o məhkəmə dəhlizlərində, məhkəmə zallarında həll edəməsinlər. Bilirsiniz necədir? Mediasiyanın digər bir, mən onu başqa bir tərif də verirəm. Mediasiya da tərəflərin ucuzmadığı bir danışıqlar prosesidir. Hər iki tərəf udur. Hər iki tərəf, yəni mediasiya prosesində uduzan tərəf yoxdur. O nöqtə nəzərdən vətəndaşlarımızın könüllü şəkildə mediasiya müzakirələrində iştirakına mən onları dəvət edirəm. Başqa hansı məqamlar var ki, deyək ki, onu bugün ya diqqətimizdən qaçdı ya da düşünürsünüz ki, bunu da mütləq ictimaiyyətimiz bilməlidir. Var mı elə bir məqamlar, onları da açıqlayasınız? Prinsip etibarilən biz bütün məqamlara toxunduq. Sadəcə bu yeni institut olduğuna görə bəzən müəyyən pozuntular da ola bilər və Mediasiya Şurası olaraq biz bu mövzuda açığıq, ictimaiyyətə hesabat xarakterli məlumatlar veririk və biz bunu belə deyək, bir sosial məsuliyyət çərçivəsində edirik və istəyirik ki, bu yeni qurulan bu institut tam şəkildə, şəffaf şəkildə xalqımıza paylaşaq. Ona görə mediasiya prosesi çərçivəsində əgər vətəndaşlar düşünürlər ki, mediatorların hüquqlarını pozub və bir şəkildə mediasiya prinsipləri pozulub və s. Bununla bağlı mediasiya şurasına həm elektron qaydada, həm yazılı şəkildə müraciət edə bilərlər və mediasiya şurası olaraq da biz həmən bu kimi müraciətlərə dərhal reaksiya veririk, məsələni araşdırırıq, intizam komissiyamız bununla bağlı araşdırmalar edir və vətəndaşın hüquqlarını əgər pozulubsa, dərhal belə deyək, bu barədə tədbirlər görürük. Və o mövzuda biz vətəndaşlarımızı Mediasiya Şurasından sıx əməkdaşlığa dəvət edirik. Çox sağ olun Qasım Əlim, təşəkkür edirəm. Həqiqətən də çox önəmli informasiyalardır bugün insanlarımızın, cəmiyyətimizin bu məsələləri bilməsi vacibdir. Dəyərli tamaşaçılar, biz Azərbaycanda yeni formalaşmaqda olan Mediasiya İnstitutu və onun fəaliyyət istiqamətlərinə işıq salmağa çalışdıq. Bugünkü qonağımız isə Mediasiya Şurasının İxtisas Komissiyasının sədri, Azərbaycan Vəkillər Kollegiyasının üzvü və eyni zamanda beynəlxalq mediasiya üzrə beynəlxalq məsləhətçi Qasım Şaliyev idi. Gəlin çalışaq ki, ümumilikdə hər zaman bütün sahələrdə konfliktlərdən uzaq olaq, amma əgər yaranmış bir mübahisə varsa, o mübahisənin deyilə məhz məhkəmə prosesinə qədər mediatorların vasitəsilə həllinə nail olaq və ümumiyyətlə o ortaq məxrəcə gələk, o razılaşmaları əldə edək. Bu halda düşünürəm ki, daha sivil bir yanaşmadır və bu konfliktlərin və müəyyən anlaşılmazlıqların daha geniş masşetdə yayılmasının qarşısını alacaqdır.